Onların arzusu daha yaxşı, daha firavan həyat yaşamaq idi. Ancaq bəzən xəyalını qurduğun həyat əksinə kabusa çevrilir. Hər il onlarla miqrantın Avropada ilk və son ünvanı eyni olur. Kimsəsizlər qəbirsanlığı kimi. Əməkdaşımız Maria Eyvazova hazırladığı sujetdə daha ətraflı məlumatı çatdıracaq sizə. Avropa arzusu ilə yola düşən qanunsuz miqrantlar hədəfinə çatmaq üçün əlindən gələni edir. Bu yolda onlar Drina çayından keçməkdən belə qorxmurlar. Həyatlarını təhlükəyə atan onlarla insanın son ünvanı bəzən Qərbi Avropa yox, kimsəsizlər qəbirsanlığı olur. Bosniya və Hersegovina ilə Serbiya arasında yerləşən Drina çayı qeyri-qanuni miqrantların Qərbi Avropaya keçid məntəqələrindən biridir. Çayı keçmək istəyərkən boğulan miqrantların adları və hansı ölkədən gəldikləri bəlli olmadığından burada dəfn olunurlar. Nihat Suliç 7 ildir ki, qanunsuz miqrantlara könüllü olaraq yardım aksiyaları təşkil edir. İlk dəfə qeyri-qanuni miqrantlarla avtovağzalda qarşılaşdığını deyir. Onları yemək almaq istədim. Hər gün işimi bitirdikdən sonra avtovağzalın qarşısından keçir, onlara çörək, su və meyvə alırdım. Həmçinin Sarayeva şəhərinə üst tutanlar üçün məlumat verirdim. İki il öncə yaxını barədə məlumat axtaran Əfqanistanlı onunla əlaqə saxlayıb. Bu hadisə sayəsində Suliç Drina çayının kədərli sirrini öyrənib. Mənə qohumu haqqında foto və məlumat göndərdi. Xeyrxah insanlar, kütləvi informasiya vasitələri və qeyri-hökumət təşkilatlarının sayəsində cəsədi tapa bildik və Əfqanistana göndərdik. Öyrəndim ki, bu yeganə belə hadisə deyil. Drinadan keçmək istəyərkən onlarla insan boğulub. İşıqlı həyat arzusu ilə çıxdığı yolda ünvanına çatmadan Drinanın qaranlıq sularına qərq olanların dəqiq sayıda bilinmir. Vidak Simic 40 ildən çoxdur ki, həkim kimi fəaliyyət göstərir. O, qeyri-qanuni miqrantların tapılan cəsədlərindən DNT nümunələrini götürərək şəxsiyyətlərini müəyyənləşdirməyə çalışır. Deyir, işlədiyi şöbəyə ilk naməlum cəsəd 2015-ci ildə gətirilib. Əvvəl ildə bir və ya iki cəsəd olurdusa, 2019-cu ildən sonra onların sayı kəskin şəkildə artdı. 8-10 nəfərin cəsədi tapılırdı. Əksəriyyəti Drina çayının yatağından aşkar edilib. İnanıram ki, hər bir cəsəd evinə qaytarılmalıdır. Ekspertizasını apardığım hər bir cəsədin sümük nümunələrini saxlamışam. Sayı 40-a yaxındır. Onların bəziləri DNT analizi sayəsində ölkələrinə geri göndərilib. Suliç, Simic və onlar kimi digər fəallar üçün miqrantlar sadəcə statistik rəqəm deyil. Bəzi məzardaşlarının üzərində isə biz sizi və arzularınızı heç vaxt unutmayacaq yazısı həkk olunub.